Ben şu kadar. Git yap kaldı ya. Sen gel dur. Təşrifim əmələ çıxdı. Gürtükman bir də ballanan potensialı mən yaratılan şərait tərəfləmə mən çetirlikindən, ya Rozlanqan dəvlətlərindən qalışmıydı. Arzu etkiliyin dərəcədə güçlü, həmmə şərait var. Ballanan potensialı yaxsı, iyi balla bilədi, nə onu üyən durğan. Gələcəkdə kim borusunu bilədi onun balla var. Moriman, data gələdi onun balla, konkret maqsadı bağ buğan balla. Bu, en əsasisi. Xuda xalasa, kiyinki seminarlarda yenə ballara bilim verip taza etaplara çıkışını rejaləşdirəyəmiz. Data oku mərkəzinə hörmət diləyirəm. Fəqət.